formanı yaratmaq üçün belə bir forma yaradanda alt hissədə burada çıxıntı əmələ gəlir. Bir dənə o çıxıntını da məhv eləmək üçün, bax, bir dənə pilkanı götürürəm altından. Bax, görsən necə vururam. Bax, yuxarı qaldırıram, bax, dartıram yuxarı. Çəkirəm. So. Yəni, badamı forma verəndə belə bir forma yaratmaq üçün bu formanı nə qədər yıxıramsa, o qədər də bu formanı yıxıram. Bu hissəni nə qədər saxlayıramsa, buradan da eyni məsafə saxlamalıyam. Forma budur. Bunu yaradırsınız. Uc hissədə əgər uc hissəni bir dənə bəzən olur ki, bu hissələri verə bilirsiniz. Bir dənə uc hissədə baxın belə bir kvadratlıq əmələ gətirirsiniz məsəl üçün. Görürsən, ucu badamlıqdan çıxdı. Bax, gördün? Nə qədər də buraları ideal verdin, bir dənə uc hissədə kvadratlıq olan da çıxdı. Uc hissəni də çox, çox, çox incə. Görsən səndə necədir? Bu hissə, bax, bu göstərdiyim formadır. Bax, buranı düz eləmisən, buranı yıxmısan buradan. Bura yıxılıb. Bura okeydir. Bir dənə buranı amma düz eləyib. Görsən, bura düz gəlir. Onda nə edirəm? Bax, bu hissəni götürürəm. Və yıxıram o tərəfə. Gördün? Sağa. Sağa çəkirəm pilka ilə. Baxa-baxa. Sonra keçirəm bura. Yenə